İlhamə Quliyeva öləndən sonra onun hörmətini lap çox saxladım. Onun adına halva çalıb ehsan verirəm, Yasin oxuturam. Sağlığında mənə kəskin böhtanlar deyirdi. Müdrük sözlərlə ona cavab verirdim. Ondan dərs də aldı. Bir dəfə məni məhkəməyə də verirdi. Hakim dedi ki, "Axı Elza sizə heç nə deməyib. Bir qız axşam azad istina edən bildirir ki, bu sözləri əməkdar artist Elza Seydxan, mərhum xalq artisti İlamə Quleyvanın ünvanına deyib. Müğənninin ATV-də yayımlanan Xeyirli axşamlar proqramında illərlə aralarında yaşanan qalmaqaldan bəhs edib. Əsəbləşəndə bilmirdi nə danışır. Səhv deyirdi. Aramızda qara pişiklər Ankorlar çox idi. İlhamə Quliyeva sağ olanda, qorxusundan ona salam verib yanında oturanlar öləndə dəfnə gəlmədi. İlhamə Quliyeva alaqotları dediyi müğənnilərdən hədiyyə alıb onları səhnəyə çıxarırdı.